Hemen sizin fikriniz Necati, doğrudan mı siz de hesap edirsiniz mi ki bu müharibə Ukraynanın ərazi itkisiyle nəticələnəcək? Bu bir. Ve ikincisi, Pənah Bey az evvel söyledi, müharibənin üç yol var da. Bir ya kimse udur, ya kimse ve təbii olarak kimse uduzur, ya da heç heç olur Cənubi Koreya ile Şimali Koreyanın misal kimi göstersek. İndi bizde diye Rusya Ukrayna cephesinde... Pənah dedisi deyil, Pənah dedi qalib üçüncü tərəf olacaq, onun da içinde biz. Ha, əlavə elədi Pənah Bey. İndi siz necə hesab edirsiniz? Biz Cənubi Koreya, Şimali Koreya variantına çox yaxınıq mı Rusya Ukrayna məsələsində? Ukrayna məğlub olsa, bu bütün sivil dünyanın məğlubiyyəti demək olacaq. Ona görə... Gəlin özüm üçün müəyyənləşdirək. Ukrayna məğlubiyyəti nədir? Ukrayna məğlubiyyəti ərazi bütövlüyünün itirilməsidir. Birinci növbədə. Niyə hesab edirsiniz ki, məhz sivil dünyanın məğlubiyyəti? Çünki mən sizdən fərqli olaraq düşünürəm ki, savaşın fitilini Amerika Birləşmiş Ştatları yox, Rusiya çəkib. Siz hesab... Yaxın tarixə baxaq. Yanukovic Avropa İttifaqına sazişi imzalamaq istəmədi. Putin özündən çıxdı, Rusiya özündən çıxdı. Ki, yox, niyə tələbələr küçələrə çıxıblar, niyə Kırım'da Ruslar çıxışlar, heç elə bir mövzu da yok. Yani Birleşmiş Ştatları sivil dünyanın başı sayırsınız. Mən elə bir söz demedim. Mən elə bir söz dedim mi? Siz mən dedim ki, mən sivil dünyada Azərbaycanı da gördüm. Yani fikir verin, Münxen Təhlükəsi Konferansında dövlət başçısı İlham Əliyev Zelenski ilə görüşdü. Biz Ukrayna ərazi bütövlüyünü dəstəkləyirik, Kırımı Ukrayna ərazisi sayırıq. Humanitar yardımlar, elə görüşdən iki gün sonra bizim növbəti humanitar yardımlar getdi Ukrayna. Humanitar yardım göstərir, ərazi beynəlxalq hüquq nə deyir, ondan çıxır. Yani biz de Ukrayna, bizim cəmiyyətdə, mən ətrafda görürəm, sosial şəbəkələri izləyirəm, bizim cəmiyyətin böyük hissəsi, hamının adını əlbəttə danışmasın, Ukraynanın qələbəsini arzulayır. Nəyə görə? Çünki biz də eyni problemlə üzləşmişdik. Ərazi itkilərimiz var. Ərazi bütövlüyümüz biz öz gücümüzə bəli bərpa etdik. Ukrayna da bunu etməlidir. Gəlirəm əsas məsələyə. Qoyursunuz, hər dəfə deyilir. Birincisi bu savaşda, bizlə, bizdə bəzi ekspertlər götürüb bizim savaşla Ukrayna savaşını eyniləşdirirlər. Birincisi biz Qərbin fitnəsi ilə getmədi. Amma Ukrayna Qərbin fitnəsi ilə getdi. İkimiz də Ukraynada, Azərbaycanda ərazi bütövlüyü uğrunda savaşır. Biz bərpa etdik, Ukrayna bərpa edə bilmir. Ukraynanın problemi odur. Ukraynanın problemi odur ki, Ukrayna hazır olmadan bu savaşa, Qərbin tərki ilə bu savaşa getdi. Onun nə dəxli var? Hazır olmadan. Dəxli var, içində yalvarır. Elxan Bey. İçində yalvarır. Yalvarır ki, Qərbin. Elxan Bey, Elxan Bey. Elxan, üzr istəyirəm. Müharibə başlamamışdan əvvəl neçə Qərb ölkəsinin rəhbəri təklif elədi Zelenskiyə ki, sən oradan çıx. Mən sizə demək, sən sığınacaq verək və ilax və s. Əgər fikir çəkmək istəyən ölkələr... Zelenskini onu hazırlayan elə həmin Qərb ölkələri. Bunlar hamısı təbliğat edir. Mən yada salıram. Rusiya hücuma keçməmişdən əvvəl, yanvar ayında o ultimatum var ki, dalbadan Rusiya verirdi. Onda bir sıra Qərb ölkələrinin rəhbərləri səviyyəsində, məsələn, Böyük Britaniyanın, ki siz oranı, siz tərk eləsəz, konkret Zelenskiyə təkliflər oldu. Biz sizə siyasi sığınacaq verərik. Yəni Rusiyaya qarşı çıxma. Pənah bəy, onlar təbliğat idi. Bu müharibənin təbliğatı olmadı da. O biri təbliğat olmur, bu təbliğat olur. Məsələ burasındadır ki, müharibə Zelenskinin hakimiyyətə gəlişi ilə başlamayıb. Bu daha əvvəl başlayıb. Yəni demək istəyirəm ki, Zelenski siz deyirsiniz. Zelenski hakimiyyətə gələndə vəd eləmişdi ki, həmin əraziləri sülh yolu ilə hazır. Nə oldu ki, getdi Baydenlə görüşdü? Görüşəndən sonra valı dəyişdi. Sonra başladı. Çünki Rusiyanın tələbi odur ki, mən harda ordum harda dayanıbsa oradan geri çəkilməyəcək. Bu da Rusiyanı bu savaşa təhrik elədi. Elxan bəy, özünüz də bir ifadə işlətdiniz. Mən o ifadənə sizinlə razıyam ki, bu Rusiya təbliğatıdır da. Onların mövqeyidir. Təhlil. Mən yox, Rusiya Ukraynaya təcavüz elədi. Onu təcavüzə heç kimi təhrik eləmirlər. O öz iradəsi ilə eləyir. Məsələn, siz fikirləşirsiniz ki, başqa yolu yox idi. Bu artıq Rusiyanın dedikləridir. Bircə dəqiqə. Siz dediniz ki, yəni Polşanın adını çəkdiniz. Siz dedikləriniz Qərbin dedikləri olmur. Mən dediklərim olmur. Mən Ukraynanın dediyim və özümün ağlımın dediyini deyirəm. Sivil dünya ifadəsi işlətdim və siz Polşanın adını çəkdiniz. Bəli, əgər Ukrayna işğal olunsa, Rusiya istədiyini Ukraynada əldə etsə, digər dövlətlər də təhlükə. Rusiya bundan dayanan deyil. Bu da Polşan, NATO-nun da üzvü Polşanın da təhlükə. Çünki Rus imperiyasını idarə edənlər hər zaman deyirlər ki, Polşa adında dövlət olmayıb. Baltik ölkələri müstəqil olmayıb. Qazaxıstan müttəfiqidir Rusiyanın. Qazaxıstanı ara sıra təhdid edirlər. Qazaxıstanın şimalı Rusiyanın tərkib hissəsi var. Yaxşı bu günlərdə Manqolistanın keçmiş prezidenti Putinə öz Manqol imperiyasının xəritəsini göndərdi ki, bax gör Rusiya Putinə olub olmayıb. Ümumi bir yəni, amma bir ifadə də işlətdi. Dedi, biz faktiki dedik, biz sizdən fərqli olaraq imperiya təfəkkürünə yaşayırıq. Biz azadsevər Manqol xalqıyıq. İmperiyamız olub, siz bizim əsarətimizdə olub. İndi bunlar Rusiyanı idarə edənlər, bizim böyük imperiyamız olub. Yenə də onu bərpa etməliyik. Yaxan bəy, ki, üzr istəyirəm ki, Rusiyadan başqa, digər ölkələr, Qərb özü imperialist iddialarda deyil. Bugün Birləşmiş Ştatlar
İraqda, Liviyada, Suriyada, razıyam. Yaxın Şərqin 11 müsəlman ölkəsində 46 hərbi bazı qoyub. Bu imperiya siyasəti deyil. İraqı müzakirə etsə fikrimiz biz Ukraynanı müzakirə edirik. Ukraynada Qərbin, Birləşmiş Ştatların imperiya siyasətində Rusiyanı zəiflətmək, bölmək üçün istifadə olunan bir alət idi. Bunu siz deyirsiniz? Amerika, Ukraynada hansı imperiya siyasət? Amerika ordusu gəlib Ukraynanı işğal edir. Mən sizə deyim. Savaş elan edir. İcazə verir sizə deyim. Ukraynaya dəstək verir. Ukraynanın qanuni hakimiyyətlərini, rəngli inqilablarını devirən kim idi? Amerikanlar deyil. Bəs onda cəmaatin heç bir rolu olmuyor. Küçəyə çıxanların heç bir rəyi olmuyor. Yanukovic Amerika devirdi. O küçəyə çıxanlar devirdi. O küçəyə onu Amerika pulları idi çıxardan. Amerika rezidentləri idi, Amerika kəşfiyyatçıları idi. Ukrayna xalqı deyirsiniz ki, Amerikanın pullarına çıxıb yanukovic İlxan Bey, bəs onu Rusiya da niyə eləyə bilmədi? Əgər o pulla həll olunursa, xalq iradəsi yox. Eləyə bilmədi, çünki Rusiya hakimiyyəti xalqların, icazə ver, icazə ver, xahiş edirəm. Əgər xalqın, vətəndaşın, insanların iradəsi həll eləmirsə, yalnız pullar həll eləyirsə, bu bizdə də bəzən belə təbliğat gedirdi. Həll eləyirsə, o halda onu bütün dünyada eləmək olar. Cəhd elədilər də alınmadı, Rusiyada necə də eləmədi. Əgər Ukrayna xalqının iradəsi olmasaydı, Ukrayna xalqının əksəriyyəti o fikrə, o ideolojiyə, o dəyərlərə sahib çıxmasaydı, heç bir qərb pulunu həll edə bilməz.